ətrafa az oyunun baş hakimindən və başladıq. İsmət Aliyev geri götürmə, İlqar Qurbanov sistemə baxanda Ürfan Abbasov növə müdafiə mərkəzində yer alıb Qəbələdə. Təkrar odur ki, üç bucağı görürük. Kribatsuk, Rəşad Sadiqov, Soni Musti var. Yaxşı hücum idi, pis deyildi indi. Güncdən zərbə, Bezato üstü və qol! Rovcan Barın mərkəzi göstərir. Soni Musti var, Rəşi formasında. Üçüncü ya dördüncü qarşılaşmasında iş qolunu vurur Aysin futbolcu. İsmət. Öz oxu ətrafında dövr elədi və İndi solcuna hamı eylənir Cavid Hüseynov. Ozobiç və Cavid Hüseynov arasında hücuma daha yaxın oynayan Filip Ozobiçliyini təmkinə solcuna ötürür və tabu boşda zərbəsi və qol! Və qol 20-ci dəqiqədə Qəbələ hesabı bərabərləşdirir. Pagani da bu birinci dəfə cərimə meydançasında şans aldı və o sarı saçları ilə topu sığallayıb qapıdan keçirir, top yerdən qapıya dək. Qeyirləndi və Rəşad Əzizlinin müdaxilə şansı yox idi və Qalidabo 21-ci dəqiqədə yenidən intriqan qaytarır bu cütə. Solcuna təşkilata görə Təmkin Xəlizadə dəqiqliklə sanki hesablanmış bir ötürmə. Ruslan Abışovun arxasından çıxdı və Qalidabo. Dabonun qolu da yenidən oyuna intriqan qaytardı. Dabo sinəsili attı, cərimə meydançına daxil ola bilmir, amma topu özündədir, keçdi Kribatsko, Dabonun yerlə ötürməsi Cavid Hüseynov, son anda toxuc əlləcə olur, təmkindən bir zərbə sağ ayaqla top qapının üstünə keçirdi, biraz psixoloji üstünlüyü əldə elədi Qəbələ sanki vurulan qoldan sonra daha inanılır elə atılıb, 6 nəfəri birdən-birə rəqibin cərimə meydançası ətrafındaydı, vefsindən təxminən eyni sayda futbolçu vardı və təmkin özü üçün özünün çox güclü olmayan sağ ayağı ilə zərbə indirdi. İsmət Aliyev bitirdi, topu Lukas Gomes alır. Lukas ötürməsi deyikdi, ay. Namikdən əvvəl İlqar Qurbanov müdaxilə elədi. Ozobiç, Konaya, mərkəzdə Dabu və Manuroz var. Konaya yerlə ötürməsi, Ozobiç cərimə meydançasında. Dabu zərbə indirir və son toxunuş kimdəndi? Heç kimdən deyir hakimlər, həm hakimin köməkçisi, həm də Rauf Cabbarov və top qapıdan aralı keçir, qapıdan zərbə olacaq. Yenidən neftçi müdafiəsi biraz burada yuxuladı sanki, diqqət yetirin, hər kəs bir-birinə ümid oldu. Ozobiç cərimə mövqeyinə çıxmışdı, düzdə orada ötürmə verdi, çünki zərbəyə gecikmişdi. Petrov bağlayırdı. İsmət Aliyev gün cərbəsi yerini yetirdik. Mustivar da keçir top, ilkini də keçir, Ozobiç vura bilər. Filip Ozobiç yaxın, ikincə top qapıdan aralı keçdi. Ozobiç. Ötən mövsüm çempionatın ulduzlarından biridir. Bəzi zamanda ölkə çempionatı bir nömrəli ulduzu hesab edirlər bəzi oyunlarda. Amma Zədə mövsüm böyük hissəsini boşa verməsi futbolçunun oyunda təsirsizsə düşməmiş deyil. Hava mübarizələrində Petrov inamlı oynayır. Mustivardan bir dəqiqə ərzində ikinci qeyri dəqiqə götürmə. Ozobiç. Ozobiç derlikdən qaça bilmir. Qayda pozuntusuna işarə Rauf Cabbarov. Rauf Cabbarov. Öyünən əvvəl mən biraz maraqlandım futbolçunun hakimin üzü istəyirəm statistikası ilə mövsümdə, bu mövsüm bütün turnirlərdə 13 oyun idarə edib, biri kubuk maçı olmaqla keçilərək əfəz arasında 4-də 1 finalda və maraqlıdır ki, idarə edib oyunlar arasında Neftçi ilə Qəbələnin və qol! Vagali da bu hakimdən danışarkən Hakimin statistikasından danışarkən bu yanlışlığımı mənə məzur görün. Ondan danışarkən Bagayda bu cərimə meydançasında sanki yerdən peyda oldu. Və fərqi hesabı dəyişir Qəbələnin xeyrinə. 2-1 olur 30-cu dəqiqədə Qəbələnin xeyrinə hesab. Bu cür oyunlarda heç kəs bir anlıq belə diqqətini meydandan yayındırmamalıdır. Şərhçi deyilə yayındırmamalıdır. Bu böyük boşluq dəlbəti şəhs tərəfindən şərhçimiz buna görə sizdən üzr istəyir, amma təkrarım sizin kimi mən də gözləyirəm. Səhvlər zənciri var idi burada Neftçi müdafiəsində. Hər şeydən əvvəl götürməni ora keçməsinə imkan verməmək lazım idi. Davonun topu qəbul edib zərbə mövqeyinə çıxmasına imkan verməmək lazım idi, amma yekunda Rəşad da Neftçiyə kömək edə bilmədi. Yaxşı, cümləyə məhz bu cür qoyaq indi Rəşad Sadiqov. Zəif yol verir təcrübəli futbolçu Kone qapını nişan alacaq. Bir uzaqdan zərbə Rəşad son anda, Rəşad Əzizli son anda sanki əks cinaha meyillənirdi. Ah, ikinci meyillənirdi amma
sol əliyle topu saxlamağı, tutmağı bacardı. Cavid. Monroz. Kone. Monroz. Uşağı ötürmə. Krivatskıda top keçməyəcək, ama bu düşdüyü yerdə İsmət Aliyev var. Burada qaydan pozmuyor İsmət. İlqar Qurbanov. İlqar, Cəlmə Mədəşinə daxil oldu İlqar. Hələ rəkət əli gəldi İlqar. Sol ayaqla Cəlmə Mədəşin əzizli. Top düz üstünə gəldi, ama heç buraldı bu qapçının xidmətlərinə gölgə sala bilməz. Topun hansı ikinci gedəcəyini əvvəlcədən bilmirdi Rəşad Əzizli. Sol ayaqla İlqar Qurbanov zərbə endirdi. Çox maraqlı mübarizə. 3 gol var idi 10-cu dəqiqədə bu istivarın qoluna. 20 və 30-cu dəqiqələrdə Vaqayidov 2 qolla cavab verdi. Və ilk 45 dəqiqədən sonra hesab 2-1 Qəbələnin xeyrinədir. Bir fasilədə dəqiqləşdirdiyimiz detalı siz nəzərinizə çatdıraq. Birinci dən sonlarında xatırlayırsınız, Rauf Cabbarov Qəbələnin texniki zonasına yaxınlaşdı və orada sarı vərəqə göstərdi. Əvvəlcə Elvin Məmmədova göstərildiyi ilə bağlı xəbər gəldi bizə, amma fasilədə dəqiqləşdirməyi apardıqdan sonra bəlli oldu ki, sarı vərəqə alan futbolçu Elvin Məmmədov deyil, Ruslan Qurbanovdur. Sabiq neftçili bugün ehtiyatda qalıb. Forward ola bilər ikinci hissədə onun xidmətlərindən istifadə eləsin və artıq meydana sarı vərəqəli şəkildə Ruslan Qurbanov çıxacaq və bu onun bu mövsüm ölkə kuboku çərçivəsində aldığı ikinci sarı vərəqə olduğu üçün Qəbələ finalda oynayarsa o finala buraxacaq. Beləcə ikinci hissə başlayır. İlk 45 dəqiqədən sonra Qəbələnin 2-1 hesablı üstünlüyü var. Bu hesab bizə əlavə vaxt aparır. İstənilən vurulan qol isə əlavə vaxtdan məhrum edir. Artıq sonradan qolların sayına baxacaq. Kim mərhələ atlayacaq? Bu arada biz qolları izləyirik. 20-ci dəqiqə cinahdan ötürmə təmkin Xəlilzadə, Rustam Abışov. Mövqə seyfinə yol verir və Baqalidov hesabı bərabərləşdirir. Bu isə Monrozun ötürməsindən sonra cərimə meydançasında Dabonun topu bir hərəkətlə saxlayıb, ikinci həmlə ilə onun qapıdan keçirməsinin təkrarıdır. Argentinalı üzrəstran forward, nədən sonra bilmişdir, Paraqvaylı deyirəm, əlbəttə yanlışlığımı. Bundan əvvəl deyib, bir dəfə deyirsən Paraqvaylı demişdim, əlbəttə ki, Argentinalıdır. Nədən sonra Paraqvaylıda qalıb. Yendi, bir ötürmə Dabo Cəlmə Mədəşinə çox təhlükəlidir. Dabonun zərbəsi qayıdır müdafiəçidən. Konkret müdafiəçi rolunda bugün indi çıxış eləyən Namiq Ələsgərovdan uzaqdan bir cəhd. Famusa Kone'dən dəqiq deyil. Neçdəki Paraqvaylıların sayı 2-dir. Biri Denis Mezakoli meydanda, digəri Francisco Garcia ehtiyatda. Ruslan Abışov topu nəzarəti altına alacaq. Az qala itirmişdi, itirdi də. Cəlmə Mədəşinə Osobiç, Osobiç yerdə qalır və Rauf Cabbarov penalti nöqtəsini göstərir. Etiraz varmı Neftçi futbolçularından? Bir nəfərin də etiraz elədiyi görürəm. Ruslan Abışov itirdi. Bugün Ruslanın günü deyil. İtirdi. Buraxdı Osobiçi. Çəkirdi onu. Osobiç cərimə meydançasında daxil oldu. Və əlverişli məqam görən kimi özünü yerə buraxır. Bu qol Qəbələ üçün 2-yə bərabərdir. Cavid Hüseynov. Cavidin zərbəsi və qol. 3-1 Qəbələ. İnanılmaz comeback edir. İnanılmaz geri dönüş edir. Qəbələdə 1-2 hesabı ilə məğlub olan komanda bu oyunda 0-1-dən oyunu çevirdi. Və ondan sonra Neftçinin cütü xilas eləməsi üçün, finala vəsiqəni xilas eləməsi üçün bir qol daha kifayət eləməyəcək. İki top vurmalıdır və minimum oyunu heç-heçəyə aparmalıdır. Ən azı. Güclən zərbə. Rasim Ramaldanov hava mübarizəsində. Burada hakimdir, topa hakim oldu. Əkücüm şansı Qəbələdən Cavid Hüseynov. Ozobiç açılır. Ozobiç istiqamətində tək deyil risk alamalı sürəsi yetərlidir. Ozobiç, Ozobiç cərimə meydançasında ozi balı attı. Ozobiç uzaq küncə Malroz yetişmiş. Top meydana saxlayır ama Josef Malroz. Oldu bir dəqiqəyə də iki qol vurmaq mümkündür. 30 dəqiqəyə, ümumiyyətlə, yəni 25 dəqiqə, 30 dəqiqəyə daha çox qol vurma olaraq. Hamalcevin ötürməsi, qapıya gedir top və son anda Beza Toslu.
Trajektoryan sanki hesaplayabilmemişti evvelce Dimitri Bezatoslu ama uzun boyu kömeğine çatır. Düz tirin altından onu. Kapının üstünden. Karşılığı ve küncden zerbe. Cavit Hüseyinov. Maroz'dan. Temkin Xəlizadə istiqamətində. Həmkin ayaqda qaldı. Cərimə meydançasında Temkinin uzaq küncü zərbəsi. Hər kəs anlattı Temkin Xəlizadə. Və top qapıdan keçmir. Hamı ötürmə gözləyirdi. Amma Temkin ayağının üstü ilə uzaq küncə topu göndərməyə çalışırdı. Maroz'un ötürməsi Cərimə meydançasında. Rasim Rabaldan yüksəlir havada. Qayda pozulmayıbdir. Rav Cabbarov. Bir Abdullah Abbasov atıb qaçmağa çalışdı amma Cavid gəldi sıvı ortaya, Ozobis, Cavid, cərimə meydançasındadır Cavid artıq. Cavidin ötürməsi, yıxılır da bu, Moroz və Anton Krivatsuk qapını və Neftçini qoldan xilas edir. Neftçi Qəbələ bütün sualları aydınlıq gətirə bilərdi bu epizodda. Moroz ötürmə verir, yenə Rasim Ramaldanov yüksəlir. Petrov sonra Mir Abdullah uzaqlaşdırdı Ozobis, Ozobisin zərbəsi, yenə əyaqlarda ilişdi qaldı top. Heç cür Neftçi çıxa bilmir müdafiədən, İlqar Qurbanov. Kone. Kone'den küssəyle topu almak çetin. Məsələdir, çok küssəli futbolçudur. Manroz cərimə meydançasında ötürməsi. Krivatsuk'dan top küncə getdi. Yox, out oldu, out. Təkrarı izləyə Cavid Hüseynov pauza verdi. Ötürmə da bu yerdə qalıb öz xoşuyla. Anton Krivatsuk. Top itirdi. Joseph Monroz burada indi futbolçuda ampula dəyişmişlər. Sanki müdafiəçi hücumdaydı, hücumçu müdafiədə və Qəbələ buradan əks hücuma çıxır. Kone'ye qaçdı bir Mahmudovdan. Kone cərimə meydançasında və Qəbəli penalti. Açıq-aşkar penalti. Açıq-aşkar penalti. Çox bənzər epizod. Ruslan Abışovun Ozobişə qarşı qaydan Poltrefsinin təkrarı özünü yetirdi. Herrera itəliyirdi arxadan. Famusa Koneni və penalti nöqtəsini göstərir Rauf Cabbarov. Sivan Joseph Monroz. Penaltini vuracaq, penalti ayaq dəyişdirdi. Bunun əvvəl Cavid Hüseynov qol vurmuşdu 3-cü topu. 85-ci dəqiqə Monroz və Rəşad Əzizli. Monrozun zərbəsi və dəqiq deyil. İnanılmaz Neftçinin ümidləri cücəlir. 5 dəqiqəsi var Neftçinin. Onun taleyini birbaşa əldə edə bilərdi Joseph Monroz və məncə indi futbolçular bu penaltini başqasına həval elədikləri üçün peşmandılar və işte baş məhçi bu qərarı verdi, bilmirəm. Mir Abdullah Abbasov, Namiq Ələsgərov, Emin Mahmudov, Anton cərimə meydançasında 3-4 nəfər var, Antonun ötürməsi, Gomez'in başına zərbəsində imkan verilmələr, qayıdan top Herrera, pausa verir, Herrera ötürmə və top qoparıyor, keçir. İnanılmaz bir epizod, 2 nəfər Rövəşataya qalxdı. İki nəfər baş üzərindən zərbə indirməyə çalışdı Namiqin zərbəsində. Azacıq dəqiqli çatışmır. Bu gözəl oyuna gözəlliyi qatan daha bir epizod. Maç bitir, Baksan Arena'da Qəbələ Azərbaycan Kubokunun finalçısıdır. Qırmızı qaralar inanılmazı reallaşdırır, inanılmazı gerçəkləşdirir. Çox gözəl comeback eləyir və birinci oyunda 2-1 məğlub olmasına rəğmən Bakıda möhtəşəm xarakter göstərərək 3-1 hesablı qələbə qazanır və Azərbaycan Kubokun finalını adlayır. O final Qəbələdə keçiriləcək, ən azından indiki qərarı belədir.